Tallində yaşayan həm yerlilərimizin Gəncədə səhnələşdirdiyi tamaşaya ictimai baxış olub. Həm balaca, eləcə də böyüklərin marağını cəlb etsin deyə personajların bəzilərini kuklalar əvəzləyib, səhnə sərinin məşqlərinə bir ay bundan əvvəl başlanılıb. O istəyir ki, O olmasın, bu olsun. Və ya Məşədi İbat. Gəncə Dövlət Kukla Teatrının səhnəsində ilk dəfədir səhnələşdirilən komik, eyni zamanda düşündürücü tamaşa ilk izləyiciləri tərəfindən maraqla qarşılanıb. Artıq teatrın bu mövzuya üst tutması böyük bir riskdir. Mən belə hesab edirəm ki, tamaşa çox gözəl olunur. Çox gözəl aktor oynayır, çox gözəl kuklalar var. Həm yerimiz Rauf Afşarovunda sənətini hamımıza tanışdı. Bütün tamaşaçıları dəvət etmək istəyirəm. Çox gözəl tamaşadır. Mədəniyyət və Turizm Nazirliyinin sifarişi ilə hazırlanan tamaşada əsas rolları əməkdar artist Nağəddin Məmmədov, Xudayət Əskərov və aktyor Nərmin Şərifova oynayır. Kuklalar teatrın baş rəssamı Sara Məmmədovanın əlinin məhsuludur. Aktyorlar maşallah kuklalarla gözəl işləyirlər. Maraqlı uşaq tamaşası alınır. Mən özüm elə uşaq kimi tamaşa maraqla izləyirəm. Aktyorların özünün mahir ifası, kuklaların özünün oynaq vəziyyətdə olmağı və ifalar, musiqilər, ondan sonra aryaların ifası gözəldir. Səhnə əsərinə əslən Gəncədən olan və Estoniyada yaşayan Rauf Afşarov quruluş verib. 50 dəqiqəlik tamaşanın rəssam işi isə rejissorun həyat yoldaşı Xatirə Afşarovaya məxsusdur. Gördüyünüz kimi bir balaca zalda tamaşaçı var. Ona baxmayaraq tamaşaçılar maraqla tamaşaya baxır və ümidvaram ki, zal dolu olanda tamaşaçı tərəfindən maraqla bu tamaşa qəbul olunacaq. Mən hamını bu tamaşaya dəvət edirəm. Bu, Rauf Afşarovun Gəncədə quruluş verdiyi ilk tamaşa deyil. Ağdaşın sirri, Qız Qalası və Xalq Nağılı əsasında hazırlanan Cırtdan da Kukla Teatrının səhnəsində oynanılıb. Leyla Şirinova, Mehman Abbaszadə, Gəncə.